Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə Xırdalan şəhərinin tam mərkəzində. Kristal Abşeron 2 yaşayış kompleksində əşyalı mənzildir. İki otağa düzəlmə, zal, studiya tipli bir mənzildir. Bu evdən çıxacaq əşyalar elektrik avadanlıqlarıdır. Qalan gördüyünüz əşyalar qalır. Xaladenliyi saxlayırlar, xaladenliyi götürmürlər. Bura belə bir xrom mebeli yığılıbdır. Divan, kreslo, stol, stul. Bura giriş hissəsidir. Pirxoji mebeli var. Bura sanitar qovşağıdır. 16 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Bura yataq otağıdır. Yataq otağının qarşısında balkonudur. Belə bir balkon hissəsi var. Çox gözəl bir yerdə Kristal Abşeron 2 yaşayış kompleksində yerləşir. Sürət qatarının qarşısında. Bu evin qiyməti 92 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.